Amen izleyicilerimiz, her vaxtınız xeyir olsun. Deməli, bu günlərim sizlərlə yeni bir tütün dedim çəkeyim, yoxlayayım, görüm necədir, sizlərə də təqdim edeyim. Marağımı ən çox çəkən White Angel'in Hawaii tütünü oldu və indi bunu çəkib sizə təqdim edəcəm tüstüsün, dadın necədir. Deməli, izleyicilerimiz, çox önce açıdan koydu bura, tütünümüzü. Çok güzel bir ismi var. İzləyicilərim, dedim bu White Angel tütünün bunun dadını çəkib sizlərə təqdim edəcəm və yoxladım. Çox gözəl tüstü verir, çəkimi çox rahatdır, yəni qəşəngdir, baş ağrıdır, boğaz yandırmadır, öskürtmədir yoxdur, sərinliyi yoxdur, çox az miqdardadır. Dadındakı kəm şirindir, yəni nə çox şirindir, nə də tuşdur, yəni orta sirətlidir. Çox gözəl tabaqdır və indi çəkib sizlərə tüstüsünü də təqdim edirəm. Tüstüsü de gördüğünüz gibi oldu, süper. Bizi izlediğiniz için çok sağ olun, her birinize teşekkür ederim. Videonu beğenip kanala abone olmayı unutmayın.